İkinci Qarabağ müharibəsi zamanı məğlubiyyətləri ilə barışmayan Ermənistan tərəfi bunun əvəzini yaşayış məntiqələri, tarixi abidələr və dini məbədləri dağıtmaqla çıxıblar. İşğaldan azad olunmuş Hadrut qəsəbəsində məhv edilmiş kilsələrdən birinin dağıntılarının arasında hərbiçilərimiz tərəfindən ikona tapılıb. Onlar da öz növbəsində dini atributu paytaxta, Bakı və Azərbaycan Yeparxiyasının Pravoslav Dini Mədəniyyət Mərkəzinə göndəriblər. Bugün ikona Bakı və Xəzəryani Yeparxiyasının arxiyepiskopu Aleksandr Şeynə təqdim olundu. Hədiyəyə görə təşəkkürümü bildirirəm. Bu, dinlər arası insani münasibəti göstərir. Bu ikona bizə vətən müharibəsindəki qələbəmizi xatırladacaq. İnşallah Qarabağdakı pravoslav kilsəsi bərpa olunacaq və biz bir gün orada görüşərik. Qeyd edək ki, ikona barədə hələ ki məlumat yoxdur. Dini atribut barədə ətraflı məlumat toplayacaqlarını deyən Aleksandr Şeyn, bundan sonra onu Bakıda saxlayacaqları və ya Hadrut'a göndərəcəkləri barədə qərar verəcəklərini bildirdi.